İndiyə qədər İran 2015-ci il uraniyom zənginləşdirilməsi dayandırmaqla bərcəmay riayət etməsindən əvvəl keçmiş prezident Donald Trampun emal etdiyi iqtisadi təhrimlərin ləğvini tələb edirdi. Lakin İranın xarici işlər naziri Məmməd Cavad Zərif SN-nə bildirib ki, İran Avropanın xarici siyasət rəhbəri Jozef Porəlin vasitəçiliyi ilə tərəflərin həm zaman fəaliyyətləri ilə razı ola bilər. Vaşinqton bu fikrə hələ cavab verməyib. Xarici işlər naziri Entoni Blinken keçən həftə Amerikanın bərcəmə yenidən qoşula biləcəyini deyib. İran sazişlə bağlı öhdəliklərinə tam riayət etsə, Amerik kada eyni şeyi edəcək. İranla qarşı Lähn Amerikada prezident Joe Biden hakimiyyəti dövründə dəyişə bilər. Ancaq gərginlik yüksək olaraq qalır. Amerikanın B-52 bombadancı təyyarələrinin keçən həftə Xəliç üzərindən uçması da mərkəzi komandanlıq Amerikanın məntəqədə əmniyyətin qorunmasına sadiqliyi kimi izah edib. Bu, İranın 90% uraniyom zənginləşdirilməsinə doğru atılan kiçik bir addım kimi 17 kq 20% zənginləşdirilmiş uraniyom düzəltdiyini elan etməsindən sonraya təsadüf edib. Amerika hesab edir ki, İranın atom bombası üçün partlayıcı material hazırlamasına 3-4 ay qalır. İsrail isə buna 6 ay qaldığını bildirir. 2018-ci ildə Donald Tramp Tehranın raket proqramı və terrora dəstək iddiasına əsas gətirərək Amerikanı bərcamdan çıxarmışdı. Avropadakı müttəfiqlər Amerikanı yenidən sazişə qoşulmağa çağırır. Çin və Rusiyada bu müqabiləni dəstəkləyir. Ancaq tənqidçilər Biden hakimiyyətinin sazişə qaytmaq fikrini yanlışlıq kimi qiymətləndirir. 2021-ci ilin orta şərqi müqavilə müzakirə edildiyi 2015-ci il orta şərqi deyil. Hətta Amerikanın razılığı tərk etdiyi 2018-ci ildəki kimi ən əhəmiyyətlisi isə İran bu müqaviləni kobud şəkildə pozur. İran gerçəkləri yenidən ortaya qoyaraq Amerikanı bərcamə qaytarmaqla atom proqramı qabiliyyətini artırmaq üçün əlavə vaxt əldə etməyə çalışır deyə Demokratiya fondundan Behnam Ben taleblu bildirib. Keçmiş prezident Donald Tramp İran'a qarşı yeni təhrimlər emal edərək maksimum baskı siyasətini həyata keçirirdi. Bütün bir əhaliyə təsir edən bu cür tədbirlər yalnız əks nəticə verə bilər və Amerik hökümə bir hökumətə siyasət hədəflərinə çatmasına kömək etmir. Cenevrə qlobal idarəetmə mərkəzindən Erika Moretti, başqaları isə təhrimlərin təsirli olduğunu iddia edirlər. Maksimum baskının işləməsi üçün kifayət qədər vaxt yox idi, Taleblo əlavə edib. Tehran və Vaşinqtondakı siyasi hesablamalar İranın qarşıdan gələn prezident seçkiləri ilə daha da çətinləşir. Hazırki prezident Həsən Ruhani atom anlaşmasından tamamilə imtina etməsi üçün sərt xətt tərəfdarlarının baskısı altındadır. Ruhani'nin prosesin sürətlə getməsini təmin etməsinə ehtiyac var deyə London Universitet Kollecinin əmniyyət üzrə analitiki Juli Norman bildirib. Avropa İranın Vaşinqton və Tehran arasında vasitəçilik önərinə hələ cavab verməyib. Bu arada Amerika Xarici İşlər Nazirliyinin sözçüsü Ned Price jurnalistərə açıqlamasında İranın atom sazişi əsasında üzərinə götürdüyü öhdəliklərdən boyun qaçırmasından və prezident Joe Biden hökumətinin buna qarşı fikirlə danışıb. O deyib ki, İran Qərblə imzaladığı atom sazişi əsasında üzərinə götürdüyü öhdəlikləri geniş şəkildə pozur və onları yerinə yetirməkdən imtina edir. İran Bərcamın şərtlərini və üzərinə götürdüyü öhdəlikləri yerinə yetirdiyi vaxtda onun atom silahı düzəltmək gücünə yelənməsi üçün 12 ay vaxt tələb edilirdi. Lakin hazırda vəziyyət tam başqadır və İran qoyulan məhdudiyyətlərdən uzaqlaşaraq atom silahı düzəltmək nöqtəsinə gəlib çatıb. Bizim nazirimiz Entrin Blinkenin də bundan öncə dediyi kimi, biz bu barədə öz müttəfiqlə və tərəfdaşlarımızla eləcə də Konqress üzvləri ilə yaxından məsləhətləşmələr aparacaq, bu məsələni ciddi şəkildə müzakirə edəcəyik. Bizim məqsədimiz İranın atom proqramını məhdudlaşdırmaq imkan daxilində nəzarətdə saxlamaqdır. Bu bizim hədəfimizdir. Biz İranın atom silahına yiyələnməyəcəyindən tam əmin olmaq istəyirik. Daha doğrusu biz İranın atom silahı düzəltməsi üçün tələb olunan vaxt və müddəti uzatmağa çalışırıq deyə Amerika Xarici İşlər Nazirliyinin sözçüsü Ned Price dünən media açıqlamasında bəyan edib.